30 gün ərzində oruç tutmaq bədəninizdə sadəcə aclıq deyil, tam bir rəqəmsal format və yenilənmə prosesi başladır. İlk günlərdə çətinlik çəksəniz də, əslində bədəniniz enerji üçün qaraciyərdəki şəkər ehtiyatlarını bitirib, pi toxumalarını yandırmağa keçid edir. Bu, təbii bir detoks və yağ yandırma mərhələsidir. Orucun 10-cu günündən sonra bədəndə autofagiya adlı möhtəşəm bir proses sürətlənir. Bu mərhələdə hüceyrələriniz daxildəki zədələnmiş və yaşlanmış hissəcikləri təmizləyərək onları enerjiyə çevirir. Yəni, bədən öz-özünü təmir edir. İmmunitet sisteminiz yenidən canlanır və iltihab səviyyəsi minimuma enir. Son həftələrə doğru isə zehni aydınlıq və yüksək fokuslanma hissi artır. Beyində yeni sinir hüceyrələrinin yaranması sürətlənir, yaddaş güclənir və qan təzyiqi tənzimlənir. 30 günün sonunda həzm sisteminiz dincəlmiş, dəriniz təmizlənmiş və hüceyrə səviyyəsində gəncləşmiş bir bədənlə yeni dövrə başlayırsınız. Allah orucunuzu qəbul etsin.